müharibəni aparmaq üçün bütün amillər olmalıdır. Bütün amillər. Güc, iradə, cəsarət, vətənpərvərlik və xalqın necə deyərlər, birliyi və xalqın hazır olması. Baxın, bizdə müharibə dövründə bir dənə də Ferrari olmamışdı. Amma 1-ci Qarabağ müharibəsində olmuşdu. Nə üçün? Çünki o vaxt inam yox idi. O vaxt müharibə gedə-gedə o vaxtki iqtidar Gəncəni bombalayırdı. Təsəvvür edirsən. Burada torpaqlar əldən gedir. Bunlar səbəb burada bu Bakıda oturan iqtidar Gəncəni bombalayırdı və Azərbaycan əskərlərini əsir götürmüşdü. Belə olan iqtidarla müharibəni udmaq mı olardı? Əlbəttə ki, yox. İnam yox idi. Və orada torpaqlar əldən gedirdi. Burada isə bu yaxın yerlərdə, bu Milli Məclisin qabağında mitinglər təşkil edirdilər, bir-birini ittiham edirdilər. Boş-boş sözlər deyirdilər, vədlər verirdilər. Hamısı da boş idi. Ona görə xalq da hazır olmalı idi. Mən də bu yaxınlarda Gəncədə o ermənilər tərəfindən dağılmış evlərin önündə demişdim ki, hətta o dağıntılardan çıxanlar, öz yaxınlarını itirənlər deyirlər ki, ancaq irəli getməliyik. Və yadımdadır, mən bir çox müsahibələr vermişdim müharibə zamanı. Bir sual bugünə qədər yadımdadır. Bir jurnalist demişdi ki, ya Bərdədə, ya Tərtərdə dəfn mərasimində olub. Və artıq bu müsahibədən sonra söhbət əsnasında dedi ki, təəccüb elədim ki, mən gördüm ki, yəni sizə qarşı, iqtidara qarşı heç bir narazılıq yoxdur. Mən gözləyirdim ki, orada sizi ittiham eləyəcəklər, deyəcəklər ki, nə üçün İlham Əliyev bu müharibəni başlayıb ki, biz yaxınlarımızı itirmişik, dedi ki, mən təəccübməndir bir çox yerlərdə, döyüş yerlərində olmuşam, belə, necə deyərlər, ruh yüksəkliyi görməmişim. Hamı deyirdi ki, prezidentin arxasındayı, hamı deyirdi ki, ancaq dayanmasın. Bilirsən, bax, budur.